Azərbaycan Respublikasının əsas qanununun Azərbaycan Respublikasının Konstitusiyasının qəbul etdiyi gün hazırki Konstitusiya 12 noyabr 1995-ci il ümumxalq referendumu əsasında qəbul edilmişdir. Bu, Azərbaycan Respublikasının müstəqilliyi bərpa etdikdən sonra ilk Konstitusiya idi. Azərbaycan dövlətinin birinci Konstitusiyası 1921-ci il mayın 19-da bir ümum Azərbaycan Sovetlər Qurultayında qəbul edilib. Azərbaycan SSR-nin Konstitusiyası 1921-ci il SSR Konstitusiyasına uyğunlaşdırılmış yeni redaksiya 1925-ci il martın 14-də 4 ümum Azərbaycan Sovetlər Qurultayında qəbul edilib. Azərbaycan SSR-nin 1978-ci il aprelin 21-də qəbul edilmiş son Konstitusiya SSR Konstitusiyasına uyğunlaşdırılmış olsa da müəyyən özünəməxsusluğa malik idi. Azərbaycan Respublikasının müstəqilliyi bərpa etdikdən yeni Konstitusiya layihəsi üzərində ciddi iş başladı. 1994-cü ildə Prezident Heydər Əliyevin sədrliyi ilə Konstitusiya Komissiyası fəaliyyətə başladı və layihə 1995-ci ildə ümumxalq müzakirəsinə verildi. 1995-ci il noyabrın 12-sində ümumxalq referendumu ilə Azərbaycan Respublikasının ilk Konstitusiyası qəbul olundu. Azərbaycanın yeni Konstitusiyası 5 bölmədən 12 fəsildən və 158-164 maddədən ibarətdir. 1996-cı il fevralın 6-sında Prezident Heydər Əliyevin sərəncamı ilə noyabrın 12-si Konstitusiya günü elan edildi.